Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev avtomobil nəqliyyatı və logistik şirkətlərinin nümayəndələri ilə görüşüb. Görüş zamanı bu sahədə aparılan islahatlar yerli daşıyıcıların beynəlxalq daşımalar bazarına çıxışının genişləndirilməsi, həmçinin nəqliyyat sahəsində rəqəmsal texnologiyaların tətbiqinin əhəmiyyəti barədə fikir mübadiləsi aparılıb. Rəşad Nəbiyev avtomobil daşımalar bazarının inkişafı yerli daşıyıcıların təşviq edilməsi istiqamətində görülən işlərə diqqət çəkib. Nazir vurğulayıb ki, yalnız həqiqi hökumət biznes tərəfdaşlığı ilə Azərbaycanı qlobal logistika və nəqliyyat bazarının dəyərli hissəsinə çevirmək mümkündür. Rəqəmlərlə demiş olsaq, Azərbaycan daşıyıcılarının iştirakı ilə 6815 ədəd artmış, xarici daşıyıcılarının iştirakı isə təxminən 2200 ədəd azalmışdır. Yəni rəqəm. Bu təxminən rəqəmlərin dili ilə bizim bu blankların paylanması, ümumiyyətlə bu sahədə atdığımız addımları əks etdirən mənzərə. Qanunvericiliklə bağlı isə hansı addımlar atılmışdır? Artıq burada müzakirə olunan bir çox məsələləri özündə ittifa edən, özündə əks etdirən qanunvericilik paketi bütün digər dövlət qurumları ilə razılaşdırmaqla aidiyyatı üzrə Azərbaycan Respublikası Nazirlər Kabinetinə təqdim edilmişdir. Tədbirdə həmçinin qeyd olundu ki, Nazirlər Kabinetinin 2022-ci il 8 aprel tarixli müvafiq qərarı ilə avtomobil nəqliyyatı ilə beynəlxalq sərnişin və yük daşımalarına buraxılış qaydaları təsdiq edilib. Qaydalar növbəti ilin aprel ayından tətbiq ediləcək. Qaydalara əsasən sürücülərlə əmək müqaviləsi bağlanılmalı, daşıyıcının mənsul şəxsi və sürücüləri peşəkarlıq səriştəsi ilə bağlı hazırlıq keçərək şəhadətnamə almalıdır. Sonda görüş iştirakçıları qarşılaşdıqları problemlər haqqında ətraflı məlumat verdi. Qeyd edək ki, görüşün keçirilməsində başlıca məqsəd avtomobil nəqliyyatı ilə yük və sərnişin daşınması sahəsində mövcud vəziyyət, problemlər və perspektivlər barədə müzakirələrin aparılması, yeni prioritetlərin müəyyən edilməsi, eləcə də təkliflərin dinlənilməsi idi.